Adnaje pytanie, miso Yusef Gis? Na, miso Yusef Gis. Japon tak. Tangıdır, ağız tangıdır ama pisləri də var ki, yan tərəf zirihləri çox zəifdir. Atış gücü çox mükəmməldir, ön zirihi adamsı güclüdür, amma arxa tərəf və yaxud da yan tərəflər zirihi zəifdir. Hər nəysə, qrupumuz 3 yerə ayrıldı. 2 tank sol tərəfə, 4 tank sağ tərəfdən, 3 tank da 2 tank da qarşı tərəfdən. Deməli, sol tərəfə M6, bir də KV-1 S tankı getdi. Bir SSR tankıdır, biri də Amerikan tankı. Mən orada iki tankda, Space tankı ilə mən ortanı qoruyuruq. Qalanlar da sağ tərəfə. Biraz müdafiədə oynayıram, çünki bu tank geri çəkmək çox çətindir və yaxud da idarə eləmək çox çətindir. Qarşımızdakı nemiz tankıdır, orta tankıdır, güclü tankıdır. Yəni 5-ci səviyyə tankıdır. Orta səviyyələrin ən güclü tankı olur. Canı da çoxdur, vuruşu da çoxdur, manevrə qabiliyyəti güclüdür. Biraz daha doğrusu hürkə hərəkət edirəm. Aha, bir tankımızı partlatdılar. İngiltərə tankı partlatdı, SSR tankını. KV-1S-i. Burada T-34-85 var, biraz ehtiyat edirəm. Yavaş-yavaş gedirəm. Görəm çıxmır. Niyə bir yox? Yavaş-yavaş. Qarşıya doğru gedirəm. Deməli, sol tərəfdə bir də tankımız qalıb. M6 tankı. M6 tankı orada üstə tankla dirəşib. Niyə bir yoxdur. Nə qədər dirəşib, o qədər bizə xeyirdir. Yəni, qoymur tanklara bəri gəlsin. İrəli gedirəm. Gedirəm və nemis tankı. M6-nı partlatdı. Deməli, sol tərəfdə heç bir tankımız yoxdur, müdafiəsiz qaldı. Və mən tez bunu gördüm və hücuma keçdim bu tez nemis tankını partlatmağa. Yəni, tez arxadan vurulmamış. Və bum, nemis tankı getdi, qəşək. Tez geri dönürəm. Çatırlar ucu. Tez burada AT-2-ni partladım, nemis nədir, İngiltərə tankıdır. Aha, bir nəfər də vurdu, zirihə dəydi. Amma deşə bilmədi tankı zirihini. Deməli, bunu da partladaq, qəşəyə gözə. Tankımız biraz burada batdı. Neyi bir yoxsa. Neyi bir yoxdur, biraz gedək qarşıya. Deməli, AT-8 düşmənin bazasına doğru gedir. Mən də bu sağ tərəfdən gələn tankları qarşılamalıyam da, çünki İsveç tankıdır və yaxud da qarşımızdakı İsveç tankıdır, onun canı yoxdur. AT-2-mizi də indi partlatdılar, İngiltərə tankı partlatdı. Bir dənə nemis tankı var, onun da canı alır orada, orta səviyyə tankı, Panther. Və mən çıxıram buradan qırağı, qəşəng. Görəm ki, qırmızı mərmimi dəyişəcəm, yandırıcı zirih deşici mərmi qoyacam. İlk atış verdim, paletini qırdım onun. Amma çox zərər yedim. Və bum. İngiltərə tankı getdi. T-34 tankı gəldi. SSR tankı. Bir də nemis tankı da vurur. Mərmilər ki, dəymir və dəydi. Bunu da partlatdım. Gəldik nemis tankına. Bu qarşıdakı tank güclü tankı, amma zəif tərəf olduğu ki, motorları qabağındadır. Yəni motorundan vuran kimi tramvay tankı dayanır. Başlayır benzin axıtmağa və yaxud da bir də görsən, içindəki personali, yəni tank heyətlərini başlayır yandırmağa. İdarə sizə çətindir. İsveç tankı sağ olsun, vurur oradan, yenə sağ olsun. Baxın və İsveç tankı sağ olsun, vurdu onu. Deməli, orada AT-8-imiz qalıb, T-34-85 ilə dirəşib orada. Və
Və onu da mən partladım. Və bum! Mərmi dəyməmiş partladı o. Mərmi dəyməmiş partladı, amma o da bilən mən vurmuşam. Deməli, utduq, qəşəng, gözəl. Risklə utduq, sətin oldu. Deməli, baxırıq. 5 də tank partladımışam, 1-ci yerdəyəm. Əngəllənən hasar 490, verdiyim hasar 1037. Belə, əla, qəşəng, gözəl, super. Yaxşı, sağ olun, salamat qalın.